Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Real Televiziyasının efirində redaktor verilişi öz işinə başlayır. Aparıcı mənəm Kəmalə Mustafayeva. Bugün Azərbaycan dilinin Qarabağ və Şərqi Zəngəzur dialektoloji atlasından danışacağıq. Qonağımız Amiyanın Nəsim adına Dilçilik İnstitutunun Azərbaycan dialektologiyası şöbəsinin müdiri, filologiya üzrə fəlsəfə doktoru, dosent Kifayət İmamquliyevadır. Kifayət xanım, xoş gəlmişsiniz. Salamlayıram sizi. Sağ olun, xoş gördük. 2022 Şuşa ilinə həsr olunmuş kitablar arasında Azərbaycan dilinin Qarabağ və Şərqi Zəngəzur dialektoloji atlasının adı çəkilir. Bu atlasın hazırlanma ideyası nə zaman və nə məqsədlə yaradıldı? 2013-cü il 9 apreldə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsinə və ölkədə dilçinin inkişafına dair dövlət proqramı təsdiq olundu və proqramın 6.3.5 bəndində göstərilirdi ki, Azərbaycan dilinin müxtəlif dialekt və şivələri müasir dövrün tələblərinə uyğun şəkildə tədqiq olunsun. Azərbaycan dialektoloqları əsasən də Azərbaycan Milli Elmlər Akademiyası Nəsimi adına Dilçi İnstitutunun Azərbaycan dialektologiyası şöbəsinin əməkdaşları belə bir qərara gəldilər ki, dialektoloji atlaslar hazırlasınlar. Niyə məhz dialektoloji atlas? Dialektoloji işin ümumiyyətlə ən yüksək zirvəsi dialektoloji atlasdır. Yəni, araya dilçiliyin inkişafıdır. Və bu sahədə daha çox iş görmək mümkündür. Ona görə də 14-cü ildə ilk əməli işə başlanıldı və Azərbaycan dilinin Naxçıvan dialektoloji atlası ilə bağlı işlər görüldü. Naxçıvan dialektoloji atlasının hazırlanması bir növü təcrübə xarakteri daşıyırdı. Çünki Azərbaycan dialektoloqları əslində çox uzun bir yola çıxmışdılar. Və bu yolda çox çətinliklər ola bilərdi. Biri var, kəndində, elində, obasında yaşayan insanların dilindən dialektləri yeyib toplamaq. Biri də var, 25-30 il öz vətənindən, kəndindən, uzaq düşən, elindən, obasından uzaq düşən didərcinlərin dilindən dialektoloji materialları toplamaq. Naxçıvan Muxtar Respublikası ilə bir ərazi idi ki, kəndlərin çoxsu öz yerində əhalini danışdırmaq, dialekt materialını toplamaq çox rahat idi. Ona görə də birinci iş oradan başlanıldı. 14-cü ildə proqram hazırlandı, proqram əsasında işlər həyata keçirildi. Və 11 ay ərzində sizin gördüyünüz bu dialektoloji atlas, Azərbaycan dilinin Naxçıvan dialektoloji atlası artıq, yəni 14-cü ildə başlanılan iş, 15-ci ildə hazır vəziyyətdə dünya istimaiyyətinə, elmi istimaiyyətə çatdırıldı və elektron atlas şəklində çatdırıldı. Bəli. Bu, dünya təcrübəsində ilk elektron atlas sayılır. 151 yaşayış məntəqəsi tədqiqata cəlb olundu. Və artıq ikinci böyük layihəyə, Qarabağ layihəsinə başlamaq olardı. Və 15-ci ilin sonunda bu işə başlanıldı. Kifayət xan, ümumiyyətlə, areal dilçiliyin rolu nədən ibarətdir və bu sahədə nə kimi işlər görülür, nə kimi işlər görülməlidir? Mən deyərdim ki, ümumiyyətlə, türkologiyada bu sahədə bəlkə də ilk addım Mahmud Kaşqari tərəfindən atılmışdı. O, 10 ildən artıq türk ellərini gəzərək Divan-ı Lüğət Türk əsərini yazıb hazırladı. Orada bir xəritə verilibdir və həmin xəritədə Azərbaycan ərazi olaraq göstərilir. Və bu ərazilərdə yaşayan xalqın adı türk dili olaraq göstərilir. Və dünya təcrübəsində isə deyilir ki, dialektoloji atlaslar 19-cu əsrdən başlayıb hazırlanmağa. Fransız dilçiliyində, Almanya dilçiliyində biz bunların nümunələrini görürük. Azərbaycan dilçiliyində isə bu 1950-ci illərdə başlanıldı areal dilçilik və 40 il ərzində 1950-ci ildə başlanılan iş 1990-cı ildə bu atlasla ərsiyə gəldi. Yəni, Azərbaycan dialektoloqlarının, Nəsimi adına Dilçi İnstitutunun dialektoloqlarının 40 il ərzində hazırladığı dialektoloji atlas. Bu atlasda
Azərbaycan Sovet Sosialist Respublikasının ərazisi, yəni Şimali Azərbaycan hissəsi tədqiq olunubdur və 409 yaşayış məntəqəsi xəritəyə salınıbdır, xəritələrə. 128 xəritədən ibarətdir və 3 səviyyədə fonetik, qramatik və leksik səviyyədə tədqiq olunub. Fəhət xan, bəs bu 90-cı ildə Azərbaycan dilinin dialektoloji atlası çap olunduqdan sonra bölgələr üzrə atlasın çap olunmasına nəyə ehtiyacı var idi? Onu deyim ki, Azərbaycan dilinin dialektoloji atlası, 90-cı ildə hazırlanan atlas, ümum türkologiyada, yəni bütün türk dövlətlərinin içərisində, türk xalqlarının içərisində ilk dialektoloji atlasdır. Yəni, mənim burada gətirdiyim nümunələrin hər üçü ilklərə imza atmış atlaslardır. Dünya miqyasında, türkologiyada ilk dialektoloji atlas. Dünya miqyasında, ümumiyyətlə, atlaslar içərisində ilk elektron atlas. Dünya miqyasında ilk elektron atlas o atlas ki, 692 yaşayış məntəqəsini əks elətdirir. Yəni, baxmayaraq ki, bütün Azərbaycan 409 yaşayış məntəqəsi, tək bir bölgə 692 yaşayış məntəqəsi burada əks olunubdur. Bunun ilkliyi ondadır ki, öz elində, obasında olmayan insanların dilindən toplanılıb ortalığa gəlibdir bu atlas. Bu da dünyada ilk elektron və dialektoloji atlasdır. Yəni, mən bunu əminliklə deyirəm. Hal-hazırda Türkiyə Respublikasında elektron atlasının hazırlanması sahəsində işlər görülür, amma biz bu işi artıq iki atlasımızdan ortaya qoymuşuq. Fəhət xan, dediklərinizdən belə çıxır ki, hər bir bölgənin hətta ən kiçik hissələrində belə fərqli dialektlər var. Bəli, elə deyil mi? Bəli. Demək, Azərbaycan dilinin dialektoloji atlasında mənim yadımdadır ki, təcrübə olaraq deyilirdi ki, 7 kilometrdən bir kəndləri götürmək lazımdır. Və ona görə də o prinsipinə buradakı kəndlərin sayı, burada işlənilən kəndlərin sayı qismən az olur. İkincisi, Naxçıvan Muxtar Respublikası bilirsiniz ki, Sovet dönəmində də çox hər tərəfdən başqa dövlətlərlə əhatə olunmuş bir ərazi idi. Gediş-gəliş o qədər də rahat deyildi və ona görə də burada toplanılıb salınan materialların əksəriyyəti biz baxdıq ki, ədəbi dil variantlarından istifadə olunub. İkincisi, materiallar toplanılarkən baxıb görürdük ki, nəinki 7 kilometr, heç yolun bu tayı, o tayı olan iki kənddə danışıqlar fərqlidir. İzoqlas verə bilər və ən vacib izoqlasları verə bilər. Ona görə də biz o prinsipdən addadıq. Yəni, 7 kilometr yox, daha çox diqqəti cəlb eləyəcək kəndlərdəki dialekt faqlarını toplamağa başladıq. Ona görə də buradakı materiallar da bu qədər zəngin oldu. Azərbaycan dilinin Qarabağ və Şərqi Zəngəzur dialektoloji atlası xalqımız üçün nə dərəcədə əhəmiyyətlidir və hansı dəyişikliklər baş verib bu atlasın hazırlanması prosesində? 2015-ci ildə Azərbaycan dilinin Qarabağ dialektoloji atlası, yəni biz Qarabağ adı ilə başlamışdıq, çünki regional mərkəz kimi götürülmüşdü, işğalda olan ərazilər nəzərə alınmışdı. Lakin, bilirsiniz ki, son dövrün siyasi hadisələri o qədər sürətlə inkişaf elədi ki, biz çalışırdıq ki, o siyasətlə ayaqlaşa bilək. Ona görə də 7 iyul 2021-ci ildə Azərbaycan Respublikasının prezidenti Cəlal İlham Əliyev Azərbaycan Respublikasında iqtisadi rayonlarının yaranması ilə bağlı fərman imzaladı. Və həmin fərmana görə 14 iqtisadi rayondan ikisi, Şərqi Zəngəzur iqtisadi rayonu və Qarabağ iqtisadi rayonu bizim artıq 5 ilə yaxın üzərində əziyyət çəkdiyimiz, topladığımız materialları əhatə edən ərazi ilə bağlı idi. Ona görə də biz əsərin adını dəyişdirib Azərbaycan dilinin Qarabağ və Şərqi Zəngəzur dialektoloji atlası adlandırdıq. Və bu atlasda biz çalışdıq ki, mümkün qədər daha çox material yerləşdirə bilək. Biz təkcə burada dil faqlarını yox, 278 xəritədən ibarətdir. Və bu 278 xəritənin hər birində 692 kənd öz əksini tapıbdır. Bunun üzərində çox böyük bir kollektiv işləyibdir. Onu deyim ki, Azərbaycan Milli Elmlər Akademiyasının rəhbərliyi, dövlətin dəstəyi,
Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti İsa Həbibbəylinin xüsusi nəzarəti ilə bu atlaslar hazırlanıbdır. Çünki o hər dəfə də bununla bağlı məlumatları bizdən istəyibdir, işin nə yerdə olduğunu öyrənmək istəyibdir. Və həmçində Nəsim adına Dilçi İnstitutunun rəhbərliyi 14-cü ildə bu işə başlamışdı akademik Tofiq Hacıyev. Sonraki dövrdə akademik Möhsün Nağısoylu və son dövrlərdə isə bu işə xüsusi nəzarət eləyibdir professor Nadir Məmmədli. Və böyük bir kollektiv çalışıb bunun üzərində. Siz burada yəqin ki belə açanda siz Azərbaycan bayrağını görəsiniz. Biz bəzi şeyləri simvola şəklində verməyə çalışdıq. Sözlə deyə bilmirəm, sazla deyim. Siz burada Azərbaycan bayrağını görürsünüz. Amma biz dilçilər isə burada fonetika, qramatika və leksikanı görürük. Yəni, iş asanlaşdı deyə bu şəkildə biz bundan istifadə edək. Demək, fonetika hissəsini Kifayət İmam Quliyeva, qramatika hissəsini Kübra Quliyeva, Məhərrəm Məmmədli, Güntəkin Binnətova, Gütsiyə Qəmbərova, Səkinə Şərifova işləyib hazırlayıblar. Leksika hissəsini Güntəkin Binnətova işləyib hazırlayıbdır. Və burada demək, elə məqamlar da vardı ki, tarixi faktları, Qarabağın, yəni dil materialları öz yerində, bundan mən danışaram. Amma bununla belə Qarabağın faunası, florası, abidələri, tarix abidələri, birinci və ikinci Qarabağ müharibəsi. Biz bunların hamısını şəkillər vasitəsilə verməyə, tarixi hadisələr, onların hamısını şəkillər vasitəsilə də verməyə çalışmışıq. Bu xəritələrin hər birində adı, legendası və şərhlər. Əgər şərhlərin yanında yer varsa, biz o ağ yerə heyfslənərək ora şəkillər yerləşdirmişik ki, qoy bir məlumat da bundan geçsin. Və bu məlumatlarla bəzilərini mən sizin nəzərə çatdıracağım ki, yəni necə məlumatlar biz burada vermişik. Məsələn, deyək ki, biz 1000-ə yaxın kənddən material toplamışıq. Amma bunun 692-sini kodlaşdırmışıq. Demək, elə kəndlərə biz əldə elədik ki, onlar artıq bəlkə də bir əsrdir o ərazidən silinibdir. Biz o kəndi bərpa elədik. Məsələn, tutaq ki, Xocavənd rayonu ərazisində Vərəndəli kəndi olubdur 1951-ci ildə. Kənddə şəraitsizlik yaradıblar. Əhalini çözdüblər Qaradağlı kəndinə və kəndin əkin sahələrini, bütün ərazisini, hamısını erməni əhalisinin arasında bölüşdürüblər. Və bununla da 90-a yaxın kənddən 10-12 kənd Azərbaycanlı kəndi olaraq 92-ci ildə o ərazini tərk edib. Axı bu ərazi Azərbaycan kəndləridir. Niyə 10-12? Və biz o kəndlərdən mümkün qədər bərpa elədik. Hardan? Beyləqan rayonunda bilirsiniz Qaradağlı soyqırımını, Qaradağlı faciəsini və onları axtardıq. Beyləqan rayonu Köçün qəsəbələrində məskunlaşmış və rəndəlləri tapdıq. Onların danışığı ilə həmin kəndi bərpa elədik yerini. Və belə faktlar çoxdur. Yəni, biz burada həm də tarixi yerini bərpa eləmiş olduq. 1928-ci ildə Türkiyədən, İrandan gətirilən ermənilər Qarabağ ərazisində yerləşdiriliblər. 1978-ci ildə Tərtər rayonu Şıxarq qəsəbəsində Marağa 150 abidəsini ermənilər uzaldıb. Ki, 150 ildir biz buraya gəlmişik. Və sonradan peşman oldular ki, biz niyə tariximizi bu cür yaxın az eləyirik? Yox, bizim tariximiz burada çox uzaqdır. Və abidəni dağıtmağa çalışıblar. Və İlqar Qasımov bizə bu abidə haqqında məlumat verdi. Xeyli məlumat əldə elədik. Hətta onu bizim bu diskimizdə qovluğun biri informatorların danışığıdır. İstənilən kəndin səsinə burada qulaq asmaq mümkündür və həmin o danışıq da eyni ilə orada saxlanılıbdır. Yəni, çalışmışıq ki, mümkün qədər həmin tarixi faktları bu şəkillərin altında da yazaq. Onda belə çıxır ki, təkcə dialektlər deyil, həm də tarixi faktları siz kitab şəkilində bunu bir növ ensiklopediya hesab eləmək olar bu baxımdan. Bəli. Və bu əsər 4 dildə hazırlanıb.
Türk, Rus, İngiliz, Azərbaycan dillərində. Türk dilinə Kübra Quliyeva, Rus, İngiliz dillərinə Gülşən Axundova tərcümə edibdi və artıq dünyanın bir çox ölkələrinə göndərilibdi və oradan da müsbət rəylər alınıb. Bildiyim qədərincə ədəbi dil müxtəlif dialektlər əsasında formalaşır, xüsusilə tələffüz normalarından söhbət gedir. Ədəbi dilimizdə Qarabağ dialektinin nə qədər payı var? Ümumiyyətlə, hansısa bir dialektin ədəbi dildə rolundan konkret danışmaq olmaz. Bu, bütün dialektlərin hamısının əsasında ədəbi dil formalaşır. Düzdür, qrammatik cəhətdən ədəbi dildə Qarabağ dialekti götürülüb, fonetik cəhətdən isə mərkəzləşmiş Bakı dialekti götürülüb. Və biz tədqiqat zamanı gördük ki, doğrudan da ahəngin gözlənilməsi, şəkilçilərin 4 variantlı, 2 variantlı işlənilməsi baxımından Qarabağ dialekti xüsusi səciyyə daşıyır. Amma bununla belə, yəni yenə də bir konkret bir dialektdən danışmaq doğru deyil. Və bu atlasların bir mühüm rolu da ondan ibarətdir ki, bizə ədəbi dil faktlarını birbaşa göstərə bilir. Məsələn, son vaxtlarda Orfeopiya lüğəti ilə bağlı mübahisələr doğururdu. Niyə q yox x, niyə ç yox ki, y yox ki, yaxud da niyə o yox a? Məsələn, mən sizə dil tarixi baxımından bir neçə nümunə deyim. Dədə Qorqudda biz oxuyuruq ki, qara qoyunun ətindən qara qavırma eləyin, gətirin qoyun bəy qızlarının qabağına. Qavırma. Bu gün ədəbi dildə, qovurma. Yaxud da ki, 16-cı əsrdə Xətailin dilindən oxuyuruq. Avçı deyiləm ki, düşəm izinə, qaça-qaça qanlar yendi dizinə, sürmələr heç çəkdim, qonur gözünə, qaçma məndən, qaçma, avçı deyiləm. Avçı deyiləm, bu gün ədəbi dildə, ofçu. Bəs niyə o, yaxud a? Əgər bu tarixən bu şəkildə gəlibdirsə, nəyə görə bu şəkildə öz əksini tapmadı, o ilə öz əksini tapmadı? İndi bu xəritələrin mahiyyətini mən sizə göstərim. Məsələn, bax, tutaq ki, o yoxsa a. Belə bir xəritə var burada. O yoxsa a. A ilə olanlar qırmızı işarələrdir, a ilə. Avçı, qavırma. O ilə olanlar isə qara. Çoxluq nədədir? O. Ədəbi dildən olmalıdır. Qovurma. Yaxud da ov. Ovçu. Bunun kimi bir çox faktlar var. Yəni ki, məsələn, x yoxsa x, yenə də onun kimi. Axtarıq, tapırıq. Yəni, xəritə göz qabağındadır artıq. Çoxluq necə danışırsa, ədəbi dil onun əsasında formalaşır. Bəli, yəni tarix adı. Tarix adı. Biz bunu qoruyub saxlamamışıq. O ilə vermişik. Səbəbi, çünki bu olaşma sonraki proses olsa da artıq üstəliyibdir. Kifayət xanım, təşəkkür edirəm sizə. Və tamaşaçılar üçün xatırlatmaq istəyirəm ki, biz bugün AMEA-nın Nəsim adına Dilçilik İnstitutunun Azərbaycan Dialektologiyası Şöbəsinin müdiri, filologiya üzrə fəlsəfə doktoru Dosent Kifayət İmamquliyeva ilə Azərbaycan dilinin Qarabağ və Şərqi Zəngəzur dialektoloji atlası barədə danışdıq. Redaktor verilişi öz işini yekunlaşdırır. Aparıcı mən idim Kəmalə Mustafayeva. Növbəti həftə yenidən görüşərik. Sonda isə xatırlatmaq istəyirəm ki, redaktor verilişini Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Real Televiziyası ilə birgə təqdim eləyir. Hələlik.